Kövrək barmaqlarım piyanonun dillərinə toxunduqca könlümün incə notları dilə gəldi. İstanmış küçələrin köksünə səpələnmişdi gülüşlərimiz. Yarpaqlara dökülən yağış damcıları piyanonun dillərinə səpələnən notlar kimi əsrarəngiz musiqilər çalırdı. Gecənin qaranlığında yanan küçə işıqlarının zəif parıltısında yağış damcıları islaq saçlarımda muncuq kimi sallanıb yerə tökülürdü. Xoşbəxt gülüşlərim sehirli yağış damcıları altında bədaətən söylədiyin dörd sətir şeirə qarışmışdı. Yağışa qısqanıram şirin gülüşlərini. Qısqanıram. Toxunur ətirli yanaqlara. Qısqanıram nə edim, əlimdən nə gəlir ki? Toxunur yavaş-yavaş o göncə dudaqlara. Həzin musiqiyə köçür xatirələrim. Sənsizliyim acı kədərlə soyuq notlara tökülür. Həsrətim yağışın pıçıltısına. Səssiz-səssiz göz yaşlarım tökülür yanaqlarıma. Axır üzü aşağı solğun dodaqlarıma. Qısqanırsam mı?